dəyərli virtual oxucular. Mən bugün sizlərə müəllifi və tərtibatçısı, tarix elmləri namizədi Gülnarə Məmmədzadənin Qanla Yazılmış Tariximiz kitabı haqqında məlumat vermək istəyirəm. Qeyd edim ki, kitab 2009-cu ildə Mega Print House nəşr evində çapdan çıxmışdır və 160 səhifədən ibarətdir. Kitabda tarix boyu Azərbaycan xalqının başına gətirilən bütün faciələr, torpaqlarımızın düşmənlər tərəfindən necə ələ keçirilməsi, həmvətənlərimizin necə soyqırıma məruz qalması xronoloji ardıcıllıqla öz əksini tapmışdır. Azərbaycan xalqı bəlkə də tarixinin heç bir mərhələsində 19-cu əsrdən başlayan və günümüzə qədər davam edən dəhşətli faciələrlə üzləşməyib. Azərbaycan dövlət müstəqilliyinin 3-cü 10 illiyini başa vurur. Lakin bu siyasətlər və xəyanətlər hələ də bitməmişdir. Biz bugün süni yaradılmış, lakin son dərəcə mürəkkəbləşmiş Qarabağ düyününün həlli yollarını axtardığımız bir zamanda özümüzü yaddaşsızlıqda ittiham edirik. Biz unutmağa, susmağa məcbur edilən yüz illərlə yaddaşına təcavüz edilən, torpağı kimi, yaddaşı da, tarixi də işğal olunan, gizlədilən və saxtalaşdırılan bir xalqıq. Biz sustuq, düşmən üstümüzə aya qaldı. Biz sustuq, tariximizi də susturduq. Lakin ermənilərin terror tarixi bir nöqtədə durmadı. Hətta Sovet dövrünün tələblərinə tabi olmadı. O inkişaf etdi. Kitaba daxil edilən bütün faktlar, tarixi həqiqətlər yaddaşımızı təzələmək üçün xronoloji ardıcıllıqla verilmişdir. Əziz oxucular, unutsaq, unudularaq. Unudulmamaq üçün xalqımızın başına gətirilən bütün faciələrdən ətraflı xəbərdar olmanız üçün mən sizlərə Gülnarə Məmmədzadənin Qanla Yazılmış Tariximiz kitabını oxumağı tövsiyə edirəm.